Hikmətdir Tanrının sir qapıları, Hikməti doğru ruhun əsrarı. Sadəlif olmak ürək vurarsan, Təkəbbür eyləsən tək oturarsan. Sevgin də qəlbində çox isə əgər, Yenə ağrısını ürəyin çəkər. Ən ülveşkin də öz zəhəri var, Şübhədir ruhunda saxlı intihar. Dosta hasarını görərsə alçaq, Əzib tapdamağa utanmayacaq. Qələmi sındırma, zəifsə fikir, O sənin ruhunun rəsmini çəkir. Rəssamın çəkdiyi tablodur məyər, O ki dünyasını çəkib əks edər.